Bugünkü məqsədimiz hansı ki yollarda gecə-gündüz əziyyət çəkən, ən çox da səhər tezdən, sübhdən oyanıb işə gedən, biz işə gedənə qədər şəhərin təmizliyini təmin edən insanlar var. Bir neçə dənə çəkilişlərimizi göstərmişik, onlara yardım edirik. Bu ənənəni davam etdirmək istəyirik və əsas məqsədimiz odur ki, bu ənənəni bizdən də başqa dostlar da davam etdirsinlər. Beləcənə bu məqsədlə mesanatçılar yollandılar marketə meyvə alış-verişinə. Adətən xeyriyyə videoları təqdim olunanda daha çox qəmgin notlarda təqdim olunur. Biz mesanatçılar düşünürük ki, bu səpkidə olan videolar maksimum dərəcədə pozitiv olmalıdır. Tahir müəllim, qoyun yerinə. Biz axı meyvə dalınca gəlmişik. Bu iş üçün bizə lazım olan bazarlığı etdikdən sonra yollandıq meyvə doğrama mərhələsinə. Düşündüyümüz bugünkü yardım tam 25 nəfəri əhatə edir. Həm də belə bir gözəl günlü havada mövsümi meyvələr yerinə düşər. Bu mərhələnin ən maraqlı hissəsi ondadır ki, kim daha səliqəli doğrayacaq? Tahir müəllim, yoxsa Dilara xanım? Tam 7 ildir ki, Mesenat Xeyriyyə Cəmiyyəti bu xoşməramlı missiyaları davam etdirir. Sosial şəbəkədə yardım etməyənlər tərəfindən bir deyilən deyim var. Əslində edilən yaxşılıqlar görünməməli və bilinməməlidir. Amma onu vurğulamaq istəyirik ki, bu 7 il ərzində bu səpkidə olan videolarla minlərlə insan bu xoşməramlı missiyaya qoşulub və bizə bu işdə maddi dəstək olurlar. Əgər siz də bu xoşməramlı missiyalarımıza qoşularaq dəstək olmaq istəyirsinizsə, düşünmədən Mesenat Xeyriyyə Cəmiyyətinə qoşula bilərsiniz.